Salam, hər vaxtınız xeyir olsun. Yeni gündə, yeni vlogla xoş gördük hər birinizi. Bu gün də qızlar təmizlik edəcəm. Həm anacığın otağını, həm öz otağımızı ikisini birlikdə qısa da olsa çəkiliş edib paylaşım edəcəm. İş görərək təmizlik, yəni çəkiliş etmək də biraz çətin olur, amma bacardığım qədər qısa da olsa çəkiliş etmişdim. İstədim bu videomda paylaşım edim. Artıq bir neçə gün öncə paylaşım, yəni çəkiliş etmişəm videomu, amma indi paylaşım edirəm. Hava çox qəşəng idi. Mən də fürsətdən istifadəyə başladım təmizlik etməyə. İlk öncə imsakın qabları var idi, çıxan qabları. Uşaqlar da səhər saat 7-də yola salıb başladım qablarımı yumağa. Qabları yudum və keçdim otaqları bir-bir təmizləməyə. Tezdən durduğum üçün, yəni saat 7-də durduğum üçün, uşaqları yola saldığım üçün başladım elə işlərimi də tezdən görməyə. Belə tezdən etdikdə daha yaxşı olur, daha rahat olur, həm də işim tez bitir. Belə qızlar, sizlərə xoş izləmələr olsun. Videonu izləsəniz ilk başda bəyənməyi unutmayın. Belə qızlar, səhərin dayanı, səhərin deyəndə imsakın qablarını da yudum, yığışdırdım. Buğda islatmışdım. Onları da cükərmişdi. Az cükü var idi. Bir hissəsini yaydım, yəni çox cükərənlərini yaydım. Bir işi qaba səməniyyanı hazırlayıram Novruz bayramına. Birazını da qalsın səhər inşallah. Biraz da cükərsin. Qalanlarını da sərəcəm inşallah qablara. Gələn videoda inşallah səmənlərim çox qəşəngdir artıq. Onları da çəkiliş edib sizlərə göstərəcəm. Artıq 2 gün idi, yəni islatmışdım. Belə boş əskinin içərisinə, torbanın belə deyim, içərisinə qoydum. Qəşəngcə islatdım bol suyunun, amma suyunu saxlamadım içərisində. 2 gün qaldı. Hər gündə bir dəfə üzərinə su səpirdim, amma içərisində su qalmamaq şərti ilə. Cükərdikdən sonra belə qablara yaydım. Və qızlar, ilk öncə ədyallara atdım bir-bir, tezdən duran kimi ədyallara atdım bir-bir, maşına yuyulsun, hava qəşəng idi. Pərdələri çıxartdım, yorğan döşəkinə var idisə hər birisini çıxartdım. Belə tərtəmiz otağı təmizlədim.
Və belə qızlar, ədyalları falan hər birisi qurudu, yerləşdirdim. Taxt örtüklərini yumuşdum. Artıq hava qəşəng olduğu üçün, həm də tezdən işimə başladığım üçün, uşaqlar tezdən durur 7-də deyən dərs üçün. Mən də həmin vaxtdan başladığım üçün rahat da işimi bitirə bildim. Pərdələr yuyuldu, günlüklər ütüləndi, tülləri asdım, pəncərələr silindi, yerləri qəşəngcə əlimlə sildim. Qızlar, dediyim kimi böyük təmizlikdə əlimlə silmək daha rahat olur mənə. Rahat deyə dedikdə, yəni təmiz olur mənim üçün. Yəni adi vaxtlarda da, günlərdə də əslində pol taxtası ilə silmək elə bilirəm, elə də təmiz olmur. Əlimlə silmək istəyirəm. Yəni elə vaxt olur, əlimlə də silirəm, amma çox vaxt olur ki, divanların altı, taxtların, yəni yatacaqların altı falan əlim çatmadığı üçün pol taxtasından istifadə edirəm məcburən. Amma əllə silinən daha təmiz olur mənə görə. Belə qızlar, pəncərə silindi, şkafların içərisi tərtəmiz təmizləndi. Sonra taxt örtükləri də yuyuldu, divanların altı, üstü, hər birisi tozu halında silindi, qapılar falan hər birisi təmizləndi. Şkafların içərisi falan hər şey, yəni bir sözlə təmizlədim. Sonra uşaqlara dedik, yəni ümumən pizza hazırladım, 2 list. Burada çəkiliş etmişəm, amma son hissələrini çəkiliş etməmişəm. Qızlar, artıq videonu sonlandırdığım üçün, yəni həm telefonumda yer olmur, video çox çəkiliş etdikdə, onun üçün elə burada dayandırdım videonu. Pizzanı hazırladım, keçdim küftə hazırlamağa. Küftə bozmuş, belə deyim, hazırladım. Biraz da dovğa hazırladım. Dovğanı ən çox özüm üçün hazırladım. Ürəyim istəyirdi, onun üçün hazırladım dovğanı. Belə qızlar, pizzanı da hazırladım, dovğa da bişdi və videonu sonlandırdım. Videonu izlədinizsə, izləyib bəyəndinizsə, bəyəni işarəsi qoyub abunə olmağı unutmayın. Sizin hər bir dəstəyiniz, bəyəniniz mənim videolarımın önə çıxmanda böyük əhəmiyyət daşıyır. Bunun üçün öncədən hər birinizə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın. Gələn videolarda görüşmək üzrə.